Azərbaycan qanunvericiliyində əsasən də Azərbaycan Respublikasının seçki məcəlləsində jurnalistlərin informasiya əldə etməsi ilə bağlı kifayət qədər məqamlar nəzərdə tutulur. Və seçki məcəlləsinin 7-ci fəslində göstərilir ki, jurnalistlər komissiyaların içində iştirak edə bilərlər və seçkilərin yekunları ilə bağlı, nəticələri ilə bağlı protokolları, əmrləri əldə edə bilərlər və onlar bununla bağlı heç bir maneəyə rastlaşmadan öz reportajlarını və kütləvi informasiya vasitələrini yerləşdirir, ölkə ictimaiyyətinə, dünya ictimaiyyətinə çatdıra bilərlər. Məsbaş Şurasının idarə heyəti üzvləri həm Bakıda, həm də bölgələrdə, dairələrdə, məntəqələrdə olur. Jurnalistlərə yaradılmış vəziyyətlə bağlı monitorinq aparırlar. Bu vaxtacan heç bir məntəqədə Azərbaycan Mətbuat Şurasının idarə heyəti üzvlərinə jurnalistlər şikayətlə bağlı müraciət etməyiblər. Bundan başqa Mətbuat Şurasının qanar xətti fəaliyyət göstərir. Nəinki Bakıda, ölkənin hər bir yerindən əgər jurnalistlər müəyyən problemlərlə qarşılaşarlarsa, həmən qaynar xətt vasitəsilə Mətbuat Şurasına çıxa bilərlər. Mətbuat Şurası belə şikayətlər olarsa, müvafiq qurumlarla əlaqə salıb həmin problemləri həll etmək iqtidarına malikdir. Qaynar xəttdə də elə də ciddi şikayətlər daxil olmayıbdır. Bütün bunlar onu göstərir ki, Azərbaycanda həm yerli jurnalistlər üçün eyni zamanda məlumat verirəm ki, 100-dən çox kütləvi informasiya vasitəsinin nümayəndəsi, daha doğrusu xarici kütləvi informasiya vasitəsi nümayəndəsi seçkiləri işıqlandırmaq üçün Azərbaycana gəliblər. Həm də onlar üçün istənilən şərait yaradılıbdır. O şərait yaradılıb ki, jurnalistlər heç bir mani ilə düzləşmədən seçkilərlə əlaqədar informasiya əldə edə bilirlər. Onları hazırlayıb öz kütləvi informasiya vasitələrinə yerləşdirə bilirlər.